Azərbaycan şəxsiyyətinə salam. Ramazan ayını yaşayırıq və Ramazan ayının fəziləti əhəmiyyəti ilə bağlı danışmışıq. Danışmalıyıq, eşq arasındadır ki, məhz bu ayın bizim üçün nə qədər vacib olduğunu əsinə qalsa danışmağın bitməsi. İstəgəl qədir gecələri. Və məhz bu gündən etibarən qədir gecələri başlayır. Bu qədir gecələri ətrafında da çox müzakirələr olur, mübahisələr hətta gəlib çıxır, amma məqsəd amal məram eynidir. Bu qədir gecəsidir. Biz elə gözəl formada keçirməli ki, həqiqətən də qazandığımız savab əsas savab olsun. Bu istiqamətə danışmağı niyyətimiz var. Qafqaz müsəlmanları sədri müəllifi, fəlsəfə üzrə fəlsəfə doktoru Hacı Fuad Nurullayev buyur real intervyudadır. Hacı hər vaxtınız xeyir. Hər vaxt xeyir olsun. Çox sağ olun də. Çox sağ ol. Qəbul ediriz bizim dəvətimizi. Və ə, həqiqətən də qədir gecələrlə bağlı Hər dəfə danışırıq və hə hətta elmi məqamlar yarandığı yerlərsə nə qədər danışmaq olar, amma mənim aləmimdə biz nə qədər çox danışsaq bu istiqamətdə bir o qədər yaxşıdır. Çünki hər dəfə hansısa bir məqamda daha bir növbəti yeniləyib, öyrənirik, hansısa bir məqamın dərilliyinə varırıq, elmi və dini nöqteyə nazərən bu məsələlərə toxunuruq. Elə ona görə də Hacı, mən Qədir gecəsinin əhəmiyyəti, fəziliyəti ilə bağlı sizdən soruşmaq istəyirdim. Allah'a şükürlər olsun İqbal müəllim, biz bu il də artıq Ramazana daxil olmuşuq. Ramazan günlərini yaşayırıq. Artıq qədir gecələrinə qovuşmuşuq. 1-ci qədir gecəsini inşallah bu axşam keçirərik Allahın köməyiylə. Çox təəssüflər olsun ki, biz artıq bu il də pandemiya dövründə yaşayırıq və pandemiya dövründə biz qədir gecələrinə məscidlərdə keçirə bilmirik. Buna da imkanlarımız hələlik yoxdur. Yəni kütləvi yığılma qadağası var və ona görə də məscidlərdə də yığılma imkanı yoxdur. Amma İnsanımız öz evində, öz ailəsində, öz qohum-aqraba, yəni imkanlarımdan kimin də demirik kütlələrini yığsınlar evlərinə, eşiklərinə ki, qədir gecələr keçirlər. İnsan öz ailəsi ilə birlikdə bu gecəni keçirib və bunun savabına şərik ola bilər. Şükür Allahın cəlalına, qədir gecəsi dualarla dolu bir gecədir. Böyük əhəmiyyətli bir gecədir, böyük fəzilətli bir gecədir. Qədir sözünün mənası qudrat, əzəmət, şərəf, dəyər qədər, yəni ömrün qədəri, ruzunun qədəri. Allahın insana bəxş etdikləri bir illikdə bu ildən gələn ilə mənə verilən Allah tərəfində nəsib olanların qədərinə sahib olmaq. Yəni sadə mənlikdə. Burada bir haşiyə çıxım, bir noat çıxım. Hə. Allah sizə can sağlığı versin. Biz ənənəvi olaraq Real TV-də hər il, demək olar ki, siz mənə dəvət edirsiniz. Biz bu məqamlarla bağlı açıqlamalar edirik və insanlara bacardığımızı maarifləndiririk və hər ildə dua edirdiki, Allahım ya Rəbbim, sən bizə nəsib et, biz işğal olmuş torpaqlarımızı azad edək. Gələn il Qədir gecələrini belə bir dua ilə, belə bir bəraklə ilə, belə bir fəzilətlə dərç edək və yaşayaq. Şükürlər olsun. Artıq bu il Allah onu bizə nəsib edib. Bu il biz qələbə çalmış, qalib bir xalq kimi Ramazana daxil olmuşuq. Qədir gecələrinin fəzilətini dərk edirik artıq. Bundan böyük səadət və xoşbəxtlik ola bilməz. Həqiqətən də Yaradan bizi istəyir və sevir. Yəni dualarımızı eşitdi. Şükürlər olsun. Öz qeyrətimizlə, öz şücaətimizlə Ali Baş Komandandan başda olmaqla güclü, qüdrətli ordumuzun gücü və qüvvəsi ilə biz işğal olunmuş torpaqları azad etdik. Və bir də ən böyük doam ondan ibarətdir ki, şükürlər olsun ki, ə, prezidentimiz bu yaxınlarda Zəngilan rayonunda məscidin də bir növrə daşınıb, bir növrəsini qoydu. Şükürlər olsun. Bütün arzumuz odur, bütün işğal olunmuş o ərazilərdəki məscidlər dağıdılıb və sökülüb və o, o yerlərdə yeni məscidlərin bir növləsi qoyulsun Allahın köməni və bizə nəsib olsun. Biz həmin yerlərdə Ramazan süflələri açaq, Qədər gecələrini keçirək və bu fəziliyyətə və savaba nail olaq. Qaldı ki, Qədər gecəsi nədir? Bəli, hə. mənə siz bunu hə. yönəldirsiniz bu sualı. Qədər gecəsində mömin nə qazana bilər? İnanc zəhli, nə əldə edə bilər? Niyə Qədər gecəsi bir gecə? Amma Bunu biz dönə-dönə bir neçə gecə keçiririk. Mm Həzrət -hmm. Rəsulullahdan soruşurlar. Qədir gecəsi niyə belə bir gecə olaraq biz onu bilmirik? Bununla bağlı bir ehtimal varmı ya Rəsulullah siz nə bəyan edə bilərsiniz? Rəsulullah buyurur ki, Allah onu öz peyğəmbərlərindən belə gizlin saxlayıb. Niyə? Onun üçün ki biz Ramazanın hər gecəsini Qədir gecəsi bilərək onu yaşayaq. Yəni hər gecədə imkan varsa Bu gecədə dua edək, ibadət edək, ə, savablara şərik olaq və bacardığımız qədər onun fəzilətini dərk edə bilək. Qədir gecəsinin bir adı da Əhya gecəsidir. Əhya, yəni diri qalmaq, oyaq qalmaq, oyatmaq, diriltmək. Bilirsiniz, insanın həyatda yaşamağının mantiqi, dəyəri, mənası budur ki, insan fiziki imkanla mənəviyyatını vəhdətə gətirərək və əbədi bir yaşamaq, əbədi bir həyatı qazanmış olsun. Bu əbədi yaşamaq və əbədiyyyəti mənə verən fəzillətli ibadətlər var. Bu ibadətlərin ən uca məqamının birində də duran Ramazan ayıdır. Ramazan ayının fəzillətləridir və bunun ən dəyərli bir gecəsi də Qədir gecəsidir. Allah Taala bunu ona görə peyğəmbərlərindən, bəndəsindən gizli saxlayıb ki, biz bütün gecələri Qədir gecəsi bilərək və onu yaşayaq və dərk edək və o fəzilətdə öz mənəviyyatımızı elə bir məqamda paxtlaşdıra, saflaşdıraq və biz əbədi bir diriliq qazanmış olaq. Məsələn, mənə qədər yaradan bir çox canlılar yaradıb. Dörd ayaqlılar var, quşlar var, sülünənlər var, bir çox canlı varlıqlar var. Onlar instik həyat tərzini yaşayırlar. Qida alınırlar, nəslərini artırırlar, fiziki gücə və qüvvəyə malikdirlər. Mən də bir canlı olaraq Allah tərəfinə yaranmışam. Mən də qidalanıram, nəsil verirəm və məndə də istək, arzu, şəhvət, nələr-nələr, hmm. hər bir insanda, hər bir canında bu var. Amma mən bir pillə, bir addım mənə qədər yaranmışlardan fərqliyəm. Nə ilə? Allah Taala öz zat nuriyyətindən mənə idrak, təfəkkür, ağl imkanları verib. Onu başqa canlılara vermir. Cər necə ki füzuli ustad buyurur ki, cər tutuya tə'lim edəsən nitki sözün dili insan olar, özü insan olmaz. Yəni tutquşuyam mən İnsan sözü öyrədə bilərəm, amma onu insan edə bilmərəm. İnsanlıq dəyəri odur ki, mən bir varlığa, bir yaranmışa, bir əşyaya, bir mövcudata insani baxışlarla baxım, canlı baxışla yox. Mən bir şeyə nəzər edəndə, bir şeyə məsələn, toxunanda insani məqamla toxunam. Məsələn, əgər bir canlı qidanı yeyirsə, fərqi yoxdur, o qidalanmalıdır. Amma mən qidanı yeməmişdən qabaq ona baxıram. Ona diqqət yetirirəm. Onun təmizliyinə fikir verirəm, onun saflığına və ən sonda nə? O halaldımı mənim üçün onu yeyə bilərəmmi yox? O başqa canlıya xas deyil. Bax görürsüz, yəni qədir gecəsində də insan mənəviyyatını oyadır, şəxsiyyətini oyadır, onu dirildir və düşünür ki, mən dünyaya insan kimi gəlmişəm, Allah məni niyə yaratmışdı və məni necə yaradıb və hara məni bəxş eləyib və mən hara gedəcəm və bu məqamda nələri qazanacağam? Böyük şükür Qədər gecəsi savablarla, fəzilətlə, bərəkətlə dolu bir gecədir və ona görə ona əhyyad edirlər ki, insan cismlə ruhiyyətini vəhdədəcədə elə bir oyanma, elə bir oyanış yaradır özlüyündə və beləliklə başa düşür ki, bəli şükürlər olsun Allah məni əşrəfül məxluq, yaranmışların ən şərəflisi, ən qiymətlisi, ən dəyərlisi yaradıb ki, və mənə təfəkkür, zəka və idrak verib ki, Mən bütün hərəkətlərimə diqqət və nəzarət edirəm və mənə ibadət məqamı verib. Və başqa canlılar necə dediyimiz kimi həyatı qanunuyğunluqları yaşırlar, reflekslərini. Hı -hı. Amma Allah Taala mənə o idrakda, təfəkkürdə o məqamları verib ki, mən hər bir şeyimi Allahın qoyduğu imkanlar, qüdrətlər və ağlın gücü imkanı və məni fali muxtar Vəson başqa canlılarda öz işinin, öz feilinin ixtiyarı özündə deyil. Hə. O məsələn bir dördayaqlı yalnız o dördayaqlı xassə olan həyat yaşaya bilər. Bir quş özünə xassə olan həyatı, amma insan oğlu dördayaqlı kimi də yaşaya bilər. Hə. İnsan oğlu sürünən kimi də yaşaya bilər. İnsan oğlu bir həşərat kimi də yaşaya bilər. Yəni burada bilirsiniz fəlsəfi məqamlara məqam mən məqam toxunuram, amma mən insan kimi necə yaşaya bilərəm? Bax, qədircəcəsinin bərəkətində mən bunu dərk edirəm. Ya Rəbbim, mən bir canlı kimi qidalanıram. Sən günüzləri mənə fəaliyyətim üçün həyat tərzi vermisən. Axşamları mənə istirahət vermisən, bağışləməsən. Amma mən bu Ramazanın gecələrində oyaq qalıram. Ya Rəbbim, yəni o istirahətim, yəni onu dayandırıram, artıq oyaq qalıram, yatmaq imkanımı artıq dəyişdim. Nədir burdakı məntiq? Yəni mən insanoğluyam və insanam və mən elə hərəkətlər edə bilərəm ki, hərəkətdə Allahın burduğu fəzilət və dəyər var və mən burada da bir qazanc əldə edəyəcəm. O qazancım nədir? Dualarımla, Allah ilə ibadətimlə ona yaxınlaşıram və özümü dərk edirəm ki, ya Rəbbim, sən məni niyə bu qədər qiymətli yaratmısan? Məni bu qədər dəyərlə yaratmısan? Məni niyə yaranmışların əşrəfi və ən dəyərlisi, ən layiqisi bəxş eləməsən və mənim dəyərim ondadır ki, və mənə şuru, təfəkkürü, zəkanı da başımda, yəni insanın ağıl rüşeyimi dərəkə və hətta məsələn ruhun da bəzi alimlər deyər ki, yerləşdiyi özəy məqam damağdadır damağda yerləşər. Onun üçün də təsəvvürin insanı Allah tərəfindən müqəddəs Quranın da mantiqində belədir. İnsan yarananda ona ruh başdan daxil olaraq ayağı da tamamlanıb, rəhmətə gedən insanın soyunması ölümü ayaqdan başlayaraq və başa doğru gedir. Yəni əvvəl və axır təsir, əks təsir. Görürsüz, Allah Taala varlıq elə yaradıb ki, həyat bir-birinə bağlı. İdeal yəni bağlıdır. bəli, bəli, məsələn, ağ, qara, ikiliyin vəhdətində görürsüz, bunları insan oğlu dərk edir. Və mənə o düşüncəni, o təfəkkürü ağlı verib ki, və mən bu gecələrdə ibadət edirəm. Bunu Allah gəncinin saxlayıb və o, həmin ağıllı imkanımı, o təfəkkür imkanımı, o beyin imkanımı səcdəyə gətirirəm bu gecələrdə. Çünki Qədir gecəsinin İlqan müəllim gözəl bir namazı var, Əhya hə, gecəsinin hə. namazı. 2 rəkatlı o namaz. Yəni o namaz süb namazına bənzəyir. Sadəcə olaraq namazın əvvəlində azan və iqama oxunmaz. Hı -hı. İnsan əssəla, əssəla, əssəlah deyərək namaza daxil olar. Fatiha surəsindən sonra 7 dəfə qulhüvallahi İxlas surəsini oxuyur hər hərəkətdə namazını belə tamamlayır. Və mən səcdədə, səcdədə deyirəm Subhana rabbiyal a'la və bihamdi. Nə buyurur bundan bağlı? Təsəvvür edin, mən deyirəm ucalardan uca olan bir varlığın müqabilində səcdəyə gəlmişəm və onun qüdrətini dərk elirəm. Deyir insan aql sahibi səcdədə olan zaman Allah Taala bütün mələklərə əmr edər ki, baxın yaratdığıma Baxın, mən bunu yaranmışların əşrəfi və ən qiymətlisi xalq etdim. Yer üzərinin xəlifəsi. Baxın, o necə səcdəyə gəlir və Yaradanının müqabilində zikr və ibadətdədir. Təsəvvür. O təkəbbürdən uzaq oldu. Çünki insan yarananda Allah bütün yaranmışlara dedi: "Gedin hə. insana səcdə edin, ona salam edin." Şeytan bunu qəbul etmədi. Şeytan dedi: "Ənə xeyrun minhu." Hə. Mən ondan xeyirliyam. Hə. Xaləqtu nī min nār. Sən məni oddan xalq etmisən və xaləqtu hum min tīn amma adamı xalq etmisən torpaqdan, qara torpaqdan, çürük torpaqdan, bir palçıqdan. Mən ondan yaranış baxımından, keyfiyyət baxımından artıqam. Mən necə gedim ona əyilim və ona salam edim? Bu təkəbbürə gəldi və Allah dərgahından qovuldu. Və insan oğlu, baxın, qiymətlidən daha qiymətli, dəyərlilərdən dəyərlidir. Bütün yaranmışların ən ucası və bu səcdiyə gəlir Yaradanın müqabilində, deyir: "Ya Rəbbim, mən sənin müqabilində kiçilirəm. Ucalardan uca sənsən, böylərdən böyüsənsən. Sən. Belə varlıq ucalmazmı? Ucalar əlbəttə ki. Belə varlıq qeyrət sahibi, fəzilət sahibi, şərəf sahibi olmazmı? Əlbəttə də ki onlar. Və budur ləyaqət. Budur Qadir gecəsinin bizə verdiyi dəyər. Ona görə Allahutaala bu gecədə bunun ən böyük fəziləti odur, İlqar məhənnə. Bu gecədə Allah Qur'anı nazil edib peyğəmbərinə. Ona görə bu gecə o qədər şərəflidir. Ona görə peyğəmbər bunu Allahda bunu peygambərə və bizdən gizlin saxlayıb ki Quranın peygambərə nazil olma prosesini biz yaşayaq. Çünki bütün varlıq üçün rəhmət olaraq Quran göndərilib. Bilirsiniz Quranda dəyər böyükdür, əzəmət böyükdür. Mənə qismət olmayıb. Mən 7-ci əsirdə peyğəmbərin yanında olan və onun zamanında yaşayan. Amma mən 21-ci əsirdəyəm. Fəzilətə baxın. Mən 21-ci əsirdəyəm, amma 7-ci əsirdə peyğəmbər Rəsulullahə nazil olan Quranın bərəkətinə qovuşa bilərəm. Görün, nə böyük şanslar var. Nə böyük dəyər var Allah bunu mənə verib. Birsə Qədir gecələri ilə nə qədər danışsaq belə, bunun fəziləti qurtaran deyil. İnsan özünü yetişdirir həmin bu gecədə özünə nəzarət edir. Gecədə, niyə gecədə? Niyə günüzə? Günüz, günüz hakü, hə. günüz təlaş, günüz maraqlı olur. Məsələn, hərə bir tərəfə qət. Gecə sakit, gecələr gecə hamı yatır. Bütün mövcudat yatıb sakitlikdədir. Amma sən o gecədə tənha oyaqsan, öz daxiləvə çəkinmisən, öz yaradanınla, xaliqlə rabitədəsən, aşiq-məşuq məsələsi var burada. Təsəvvür eləyin, mən Füzulinin Leyli və Məcnunna diqqət yetirəndə həqiqətən sühada və bir çox dahi ləyli məcnun 200-dən yuxarı ləyli məcnunlar ədəbiyyat hmm. ə, silsiləsində deyillər yazılıb, amma nə tarixdə ləyli olub, nə məcnun. Hə. Bu bir təxayyüldür bu ədəbiyyat sahiblərinin düşüncə təfəkkürünə. Eşk ilə aşiq və məşruq, yəni hikmətini ortaya qoymaq istəyirlər. Deyir Məcnun artıq Leylanın eşqində divana olub çöllərə düşmüşdü. Və gəldi Leylanın qapısını döydü. Leyli içəridə soruşdu kimdir? Məcnun dedi mənəm, Məcnun. Leyla Leyli qapını açmadı. Məcnun getdi. Yenə bir müddət keçdi, yenə Məcnun gəldi Leylisinin qapısını döydü, Leyli yenə qapını açmadı. Soruşdu kimsən? dedi mənəm. Və bir müddət yenə keçdi. 3-cü dəfə gəldi, qapını döyəndə dedi: "Kimdir qapının önündə?" Dedi: "Sən özün." Onda qapı açdı məhz onun üçün. Yəni təsəvvür edirsiniz? Yəni ibadətdə bu Qədər gecəsinin fəzilətində ona görə müəyyən təriqət və məsəb sahibləri, məsələn, sufilikdə 4 əsas ana xətti tuturlar. Nə üçün bunlar şəriət, təriqət, mərifət və həqiqət xəttini tutur bu insanlar? Son məqamda nədir? Həqiqətə həqiqət, qoşulmaq. Düzdür. Təriqətçilərin özünün öz yanaşma tərzləri var, amma məsələn bu günlər biz peyğəmbərin burduğundan, Hz. Əli'nin burduğu, əyyəmələrin burduğu, imamların burduğu xəttdən desək, insan həqiqət mənasında Haqq'a qoşmalıdır. Hı. Necə Hz. Əli (r.a.) demişəndir: "Mən arafa nəfsə, faqad arafa Rabbə." Kim özünü tanısa, Allah'ı tanıyar. Mən bu Qadir gecəsində özümü tanımış oluram. Özümü dərk edirəm, mən kiməm? Allah məni nə insan yaradıb? Mənim boynumda hansı vəzifələr qoyub? Bax ona görə mən ey böyük yaradan sənə ibadət və səcdədəyəm ya Rəbbim. Sən mənə böyük bir qüdrət və zəhmət verdin. Sən mənə ölməzlik verdin. Sən məni hər hansı bir canlıq xalq edə bilərdin, amma sən məni insan oğlu xalq etdin. Və mən bu həyatda, bu ömürdə, qısa bir ömürdə elə canlılar var, 100 il yaşayırlar, 300 il yaşayırlar. Məsələn deyək ki, müxtəlif Quşlar var, Hı -hı. yüz illərlə yaşamaq şansına bəzi canlılar var. Amma mən Hı -hı. insan 50 il, 60 il, 70-in, heç 100 ilə çatan insanlarımız varmı, yoxmu? Və ömrə də vəfa yoxdur bir məna. Mən həmişə bu ifadəni işlədirəm. Deyirəm, bəzən jurnalist məntiqinə deyirlər ki, flançasın vaxtsız vəfatı üçün onun ailəsinə başsağlığı ver. Məgər vaxtlı vəfat varmı? sən vəfata, ölümə vaxt qoya bilərsən və yaxud bəzən deyirlər ki, yazırlar başlanıqda falan kəsin gözlənilməz vəfatı üçün onun ailəsinin başsağıb. Məsələn, cəvan dünyasını dəyişib. Məcər ölümü gözləməmək olarmı? Hər an insan oğlu ölümünü gözləməlidir ki, hər an ölüm mənə qovuşa bilər. Onun üçün də bax mən Ramazana daxil olmuşam, Ramazanın bərəkətini yaşayıram, qədir gecələrini dərk etmişəm. Və bax hər an dünyamdan xudafəşə bilərəm gedə bilərəm. Allah bütün şəhidlərimizi rəhmət eləsin, Qarn müəllim. Məsələn, təsəvvür edin, mən şəhidlərlə bağlı bir çox məqamları araşdıranda gördüm ki, bir çox şəhidimiz Allah Taala şəhid son məqamda, dünyanı xudab ilə görüşəndə Allah bəsirətini açar onun və ona özünün məqamını göstərir bəhistə. Təsəvvür edirsiniz? Və bizim Qarabağımızı qılas edən, Qarabağ işğalından azad edən şəhidlərimizə Allah bir çox məqamları, həmin əsnada onlar gördülər, nə gözəl təbəssümə gəldilər. Ha. Və hətta deyən var ki, yanımda çüstünün o alovdan boğulurduq, amma şəhid olan qardaşım mənim əlimdə dedi ki, nə gözəl qoxu gəlir, ətri qoxu, yəni behiştin qoxusu gəlirdi buna ətri burnuna. Bu gündə mən müəyyən məqamımı ilahidən dərk edə bilərəm və buna qədir-getCəsində qovuşa bilərəm. Allah qədir gecəsini dərk edən edən bizə qərar versin. Allah Taala bizi gözəl ibadət həftələrinə qərar versin. Allahan verəm cəlalını, öz cəlalının öz mərhəmmətinə Allah Taala bizə bu Ramazanı axırıncı eləməsin. Gələn il də gözəl bu Ramazan ayını və qədir gecələrini bizə nəsib etsin inşallah. Allah sizlərdən də razı olsun. Vaxt yaman tez keçdi. <laughs> Oturmuşdum, qulağa asırdım sizə, amma hər halda təəssüb verilişin öz vaxtı var. Hacıma minnətdaram sizə. Allah canınızı sağalım versin. Allah sizdən də razı olsun. Orucunuz qəbul olsun inşallah. Çox sağ olun verdiyiniz məlumatlara görə. <coughs> Qafqaz müsəlmanlar idarəssədrinin müavinin Hacı Fuad Nurullayevlə çox maraqlı bir söhbət yox. Hər halda qulaq asmaq üçün məqamlarımız oldu və həqiqətən də bu gecə Hacının dediyi kimi insan özü qalır tək. Mütləq deyir ki, kimlərindəmsə bir yerdə oturasın. Bu gecəni sadəcə olaraq tək qalmağa çalışır və bu gecə ikinci bir öz şəxsünüzü qoyun qabağınıza və baxın ki, ilərzidə nələr baş verir və ilərzidə bundan sonra nə etmək lazımdır. Təmizlənə düzünə fikirləşin. Və məhz həmin o qədir gecəsinin ən vacib məqamı, ən vacib səbabı sizcə hər birimiz üçün də daha doğrusu bu olar ki, biz özümüzü mümkün qədər təmizə aparaq, mümkün qədər düz yola aparaq, səlavə aparaq. Bax, onda bizim üçün Ramazan ayından sonrakı yaşam tərzində bir xeyir düzələr, rahatlaşar.